ən əsası biz bilirik ki, qarşımızdakı insanın ən vacib olan nədir? Xarakteri özünü təqdim eləmədən biz onu bilirik. Fizionomiyanın üstünlüyü odur ki, yəni biz ehtiyac yoxdur, məsələn, o özünü bizə təqdim eləsin. Biz baxanda bilirik ki, bu insandan hara qədər yol getmək olar. Əslində daha sevgi dolu oldum. Əvvəllər daha belə kritika ilə yanaşırdım. Amma indi daha anlayışla, yəni hər kəsi olduğu kimi qəbul eləmək. Yəni çox gözəl oldu. Demək olar ki, həyatım çox rahat oldu, rahat bir şəkildə dəyişdi. Gözəl bir istiqamətə. Belə deyim, öncəliklə fizionomiyaya qatılmazdan əvvəl bəzən olurdu ki, yəni insanları anlamaqda çətinlik çəkdiyim durumlar olurdu. Yəni bir insan niyə belə bir şey eləsin ki, yəni niyə belə bir hərəkət eləsin deyə insan ağlına belə suallar gəlirdi. Amma fizionomiya öyrəndikdən sonra artıq insan başa düşür ki, bu adamın təbiəti, fıtratı bu olduğundan dolayı belə bir şeylər eləməsi çox da normal bir şeydir. Yəni qısacası belə deyim, qarşı tərəfi anlamaqda və insanları qınamamaqda çox yardımcı oldu. Mən əvvəllər elə bilirdim ki, insanların xisləti nə qədər pis olursa olsun, onları bir növ dəyişdirmək olar. Tutaq ki, bir insan qatilliyə meyillidirsə, onunla söhbət edib, onu dəyişdirmək nisbətən olar. Bir insan nədirsə, anadan gəlmə, elə təməl nədirsə, o elə də davam edir. Əslində, bir yerə qədər biz dəyişə bilərik. Bu təlimlər mənim üçün, mən istehsal sahəsindəyəm, mən iş sahəsindəyəm. Mənim qarşı tərəf insanlara qarşı çox böyük bir dəyişiklik edib. Bu, hər bir insana lazımdır ki, həyatda qaytarılmayan zamandır ki, o zaman itkilərinə qarşı insan üçün çox əlverişli bir elmdir. Bu təlimlərdən sonra insanlara baxış bucağım daha reallığa doğru dəyişdi. Daha insanları dərindən, düzdür, indi insanın əsas odur, hissiyatı güclü olsun, hiss eləsin ki, qabağındakı ondan nə fikirdir. Belə deyək, fizionomiya elmi mənə həm şəxsi inkişafımda, həm də karyeramda çox böyük qatqıları oldu. Mən bu fizionomiyanı tək elm kimi yox, insanları tanımaq üçün, belə deyək də, insanları daha yaxşı tanıdım. İndi artıq insanları üz cizgilərindən, onların hansı addım atacağını, necə davranış sərgiləyəcəyini daha tez və daha doğru anlaya bilirəm. Əvvəllər insanları sözlərinə, hərəkətlərinə görə qiymətləndirirdim. Amma bu təlimdən sonra gördüm ki, insanın hərəkətlərindən əlavə onun bütün potensialı, risk götürmə qabiliyyəti, stressə davamlılığı onun fiziki